Hər vaxtınız xeyir. Mən Leyla Sentyabrın 23-nə olan hava proqnozunu təqdim edirəm. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-şərq küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq havanın temperaturu gecə 19-21, gündüz 26-30, Bakıda gecə 19-21, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm cıvə sıtunundan 755 mm cıvə sıtununa enəcək. Nisbi təbət gecə 70-80%, gündüz 40-50% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi yerlərdə şimşək çaqacağı. Ara bir yağış yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 17-21, gündüz 30-35, dağlarda gecə 3-8, gündüz 10-15 dərəcə isti olacaq. Hava şəraitindən aslı olmayaraq əhval-ruyhenizin hər zaman xoş keçməsi diləyirəm. Sağlıqla qalın.